Yeni il bayramı ilə əlaqədar insanların kütləvi şəkildə müxtəlif məkanlarda, o cümlədən restoran və şənlik zallarında evlərdə toplanması, bayramın əsas simvolu olan küknar ağaclarının quraşdırılaraq işıqlandırılması və digər hallar yanğın təhlükəsini artırır. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, bu zaman kiçik ehtiyatsızlıq və ya diqqətsizlik bayram havasının pozulmasına acı nəticələrə gətirib çıxara bilər. Qeyd olunanları nəzərə alaraq nazirlik bir daha əhaliyə müraciət edərək yeni bayramı ilə əlaqədar keçirilən mərasimlərdə yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət etməyə çağırır. Bundan başqa, Baş Dövlət Yol Polis İdarəsi də bayramla əlaqədar hərəkət iştirakçılarına müraciət edib, vətəndaşlar bayram günlərində küçə və yollarda təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırılıb.